11-ci suala baxacağıq. Sinifdəki 33 şagirddən 6 seç bir yerə getmiş. Şagirdlə 16 idmanla, 6 7-si həm idman, həm musiqilə gedir. Nəçin əvvəl yalnız bir nöqtəyə gedir? Qulaq asın. Və bunu Venn diaqramı çəkməliyəm burda. Bu bizim Venn diaqramımızdır. Görə. Deməli. Burda yazıq bax idman. Yazıq musiqi. Yazıq heç bir Deməli sinidə cəmi 33 şagird var, yazdıq 33. 36-sı heç bir də nəyə getmir, yazdıq 6. 16 idmanla məşğul o, 16 yazdıq idmana. 7-si həm idman, həm musiqi ilə məşğuldur. Neçə nəfər yalnız bir növ idmanla məşğuldur? Burda nə edə bilərsiz? Baxın, nə demək mənasıdır? Deyirsiz ki, əvvəlcə görəsən ədə 33 nəfər varsa, bu 33 nəfərdən 6-sı heç nə ilə məşğul deyilsə, həmin 6 nəfər çıxıram. Yerdə qaldı 27 nəfər idman və musiqi ilə məşğul olurlar. Və burada belə bir şey deyə bilərsiz də. Yerdə qalan 27 nəfərdən. Sual nə soruşur bizdən? Neçə nəfər yalnız bir növ? Vaxt deyirsiz ki, yalnız yalnız bir növü tapmaq üçün qayda nədir? Yalnız bir növlə məşğul olanları tapmaq üçün cəmi bu işlə məşğul olanların sayından hər ikisi ilə məşğul olanların sayını çıxmaq olar. Yəni burada e, 33 nəfərdən 6-sı heç bir də nəyə getmir. Deməli burada 27 nəfər dəyərinə gedir. Yeminə 7 nəfər dərnəklərdən neçəsi hər ikisinə gedir? 7 nəfər hər ikisinə gedir. Onda yerdə qalan 20 nəfər yalnız bir növdərinə gedir. Sualımızdan cavab olur A bəndi 20. Yəni cəmi dərnəklərə gedənlərdən mən hər ikidərinə gedənləri çıxanda yerdə qalan nə? Yalnız bir növdərinə gedənlər. Bu da sualımızın cavabı olur 20. 12-ci sualdir dəsatfən sətlmiş iki rəqəmlərdən 12-yə bölünmə ehtimalı. Ümumiyyətlə iki rəqəmlə demir, iki rəqəmlər 10-dan başlayır, düz 99-a kimi gedir, düzdür? Neçədən iki rəqəmlər var deyirik. Məsələn, birinci əvvəlcə iki rəqəmlərin sayını bilməliyik. Neçə dənə iki rəqəmlər var? Bunu tapmaq üçün təbii ki, sonuncudan birinciyini çıx, üstünə 1 gəl. Qayda belədir də. Sonuncudan birinciyini çıx, üstünə 1 gəl. Demək 90 dənə cəmi iki rəqəmli var. Cəmi. Tamam, bunu bildik. Bəs bu iki rəqəmlərin neçəsi 12-yə bölünür? İki rəqəmli ədədlər necədirsə 12-yə bölünür. Bunlar bir-bir yazmaq olar, yəni 12, 24, 36 falan yazmaq olar. Və ya dedik 99-u 12-yə bölünü sualın cavabı çıxır da 8. Qalaq qalır heç. Amma istəyis bir-bir yazaq. 12, 24, 36, 48, 60, 72, 84, 96. 1 2 3 4 5 6 7 8 dənə. Deməli yəni, bu iki rəqəmli ədədlərdən cəmi 90 dənədir. Və yəni, bu 90 ədədindən dənə 8 dənəsi bu 8 dənəsı bu gördükləriniz. 12-yə bölünür. 8 gördüsən. Deməli, iki rəqəmli ədədlərin içindən seçilmiş belə bir 12-yə bölmək ehtimalı 90-da 88-dir. 90 dənə iki rəqəmli ədədlərin içindən 8 dənəsi. Bu da 2-yə ixtisar edə biləcəyəm. Aşağıını da 2-yə böldüm, yuxarını da 2-yə böldüm. 45-də 4 cavabımız C bəndidir. 13-cü suala gəlirəm. AISL-lə Günelənin yaşları nisbəti. AISL və Günelənin yaşları nisbəti 5/2-dir. Nisbət deyən kimi həmin verilənlərin yanına x yapışdırırıq. Aysel olur 5x, Günay olur 2x. Nisbəti 5/2, yəni biri 5x, biri 2x deyə bilərik. Onların yaşları cəmi 56-dır. Yəni topladığımız zaman 5x ilə 2x-in cəmi 7x bərabər 56-ya. x = 8. Ayselin neçə yaşı var? Ayselin 5 * 8 = 40 yaşı var deyirsiz. x 8 olduğu üçün. 14-cü sual. Uzunluğu bu olan qatar uzaq keçdi, keçdi qatarın tamam. Və belə bir düsturumuz var da, qatar üstə gəl tunel bərabərdir V vur. Yəni qatar tuneldən keçdiyi zaman gedilən yol, yəni S S qatarla tunelin ikisinin uzunluğu qatar qatar uzunluğunu cəlinə bərabər olur. Həm qatarın uzunluğu ilə, həm də tunelə, çünki qatarın tuneldən tam keçə bilməsi üçün həm tunelin uzunluğunu, həm də öz uzunluğu qədər yol getməlidir. Belə bir düsturumuz var. Qatarla tunelin cəmi gedilən yol verir burada bizə. Və qatarın uzunluğunu bizə 130 metr verib 520 metrlik tunelə gedir. Bax, qatarın uzunluğu 130, tunel də 500 bərabərdir. Zamanı bizə verib 13 saniyə keçir. Bizdən də sürət soruşur. Bunların cəmini üç eləyir. Burada V bərabərdir. Bunların cəmi, yəni 650-ni bölməliyəm 13-ə. V də bərabərdir 50-yə. Bax, qatarın sürəti V bərabərdir 50 metr/saniyə olub. Cavabımız A bəndidir. 15-ci sual. Çanın 1/4-i su ilə doldur. Deməli çan obşut turuna qədər x-dir. Cənin 1/4 dolusa 1/4x su var. Cənin üstünə 20 litr də əlavə su əlavə etdikdə yarısı doldu. Yəni oldu 1/2x. 1/2x-dan 1/4x çıxırıq, olur 1/4x = 20 litr. x də bərabər 20 * 4-ə 80 litr. Beləcə